Mən bugün ədalətini ə hərfinlə görmürəm bu ölkədə. Ona görə ki, mənim gözümün qabağında döyüşdə yaralanan, bədənin bir parçasını itirən qazilər bugün sürünürlər. Bugün o şəhid ailələri var ki, evinin yeganə övladını verib, iki oğlunu birdən veribdir. Mən onlara qayğı görmürəm. Necə mənim gələcək ümidim ola bilər? Mən bugün övladlarımı bu ölkədə böyütməkdən narahatam. Mənim içimdə qorxu hissi var ki, sabah mənim də övladımı aparırlar əsgərlikdə tikinti işlədərlər tikintidə və yaxud da ki, hansısa bir bədbəxt hadisə nəticəsində deyərlər ki, həlak oldu, gətirib verəcəklər. Kim səsini çıxarda bilir ki? Heç. Nə deyə bilirlər ki? Bax, bugün qardaşım olsun, digər şəhidlər olsun. O yazılan medalları belə doğru düzgün vermirlər. Biz sizdən nə istəyirik ki? Demirsiniz dəmir parçasıdır. Verin də dəmir parçamızı. O dəmir parçası mənim nişanlı oğlu itirən anam üçün övladın əvəzidir. Onun üçün böyük təşkilatçı. Vətən müharibəsi qəhrəmanı və rəşadət ordeni yazılıbdır. Komandirin səs yazısı var məndə ki, mən vəsatət göndərmişəm, yazmışam. Müdafiə Nazirliyi deyə Şəmkir korpusunda günah, Şəmkir korpusu deyə hərbi hissədədir, hərbi hissədədir onlarda günah. Bu üçünün arasında il yarımdır qalmışıq. Biz hələ, bax o nədir ki o dəmir parçası, siz onu bizə vermişsiniz. Özləri deyir dəmir parçasıdır. Mən onu dəmir parçası saymıram. Onu mənim qardaşım qanı ilə, canı ilə. Baxın, Ləman xanım, bu məktublardır hamısı. Bu, görün nə qədər mən məktublar yazmışam. Burada bütün qurumlara məktublar var. Müdafiə Nazirliyi, Ədliyyə Nazirliyi, nə bilim, prokurorluq. Bütün də hamısı, hərbi hissə, Şəmkir korpusu, görün nə qədər məktub. Özcə vaxt deyirlər ki, sivil qaydada məktub yazın, problemləri həll olunsun. Prezident aparatından tutmuş, burada bütün qurumlara məktub var. Sivil qaydada məktublar həll olunmursa, deməli biz ya aksiya eləməliyik, ona görə də aksiya eləyənlər qınamalı deyirlər. Aksiya eləyəndə polisləri çağırırlar, tökürlər vətəndaşın üstünə ki, imkan vermir aksiyası. Yaxşı, bəs bu qədər məktubla bizim problemimiz həll olunmursa, hələ bu bir hissəsini gətirmişəm, nə qədər evdədir. Mən nə etməliyəm? Mən ya getməliyəm, prezident arası gedəndə yolda gedib orada sözümü deməyə çalışmalıyam, ya hansısa bir səfərində gedib yaxınlaşmağa cəhd etməliyəm ki, imkan vermirlər. O da mümkün deyil. Mümkün deyil. Ya da jurnalistləri toplamalıyam başıma ki, orada da o jurnalistlərə də məhdudiyyətlər qoyublar. Hər jurnalistə də imkan vermirlər sözünü desin, işıqlandırsın ki, o mümkün qədər sağ olsun. Bəzi jurnalistlər var ki, siz də təşəkkür edirəm ki, zaman-zaman sizin efirinizdən bu səslənir və böyük də bir izləyiciniz var sizin. O şikayətlərini insanlar çatdıra bilirsiniz vasitəsilə. Ya da gəlir o jurnalistlərin vasitəsilə biz sözümüzü çatdıraq. Yaxşı, mən dəfələrlə deyim ki, sizə bir 60-70 dəfə getmişəm Müdafiə Nazirliyinə, saatdan önə gözləmişəm, Zakir Həsənov qəbul eləməyib məni. Digər vəzifəli şəxslər məni qəbul eləməyibdir. Mən bugün başqa bir Müdafiə Nazirliyində görüşə bildiyiniz adamlar kim olur? Müdafiə Nazirliyində bizim Elçin Xəlilovla görüşmüşük. Elçin Xəlilova demişəm ki, mən əl çəkməyəcəm, mən qardaşımın haqqı olanı alana qədər çəkməyəcəm. Mənə deyib ki, sənin qələmin itdi, get araşsan, yaz şikayət elə. Yəni heç qorxulmur. Qorxulur ki, yoxdur. Günel Abbasovaya medal verən. Günel Abbasovaya medal verən şəxsdir bu şəxs ki, ondan sonra da Günel Abbasovanın mən qəbuluna girmişəm, mən ona sual vermişəm ki, sən necə almışsan bu medalı? Elçin Xəlilov deyir ki, o siyahı hazırlayır. Orada medal siyahısını hazırlamaq üçün bu adam orada medal siyahısını alır da, maaş alır, onun vəzifə borcudur. Sən ona necə medal verə bilirsən ki, bu gün əksəriyyət döyüşçü niyə incir? Hal-hazırda xidmət edən şəxslər var ki, deyir ki, mən döyüşmüşəm, mən canımı, qanımı qoymuşam, mən bugün heç bir medal almamışam. Amma Günay xanım, otur-ota bu təkcə Günay xanım deyil. Yəni, Günay xanımdan başqa da xanımlar var orada. Bilirsiniz necədir? Bunlar siyahıya öz adamlarını salırlar. Cənab prezident bir-bir oxumur ki, bunların hamısı. Sərəncam veriləndə hamısı birbaşa gedir. Heç döyüşə getməyən generallar var ki, özlərinə üçün medal yazıb. Elçin Xəlilovun özü də özünə medal yazıbdır. Döyüşdə olmayan, məsələn, Taliyyə Şamilov gedib yuxarıda gizlənmişdi, hərbi hissənin komandiri idi. Bugün onun özü medal alıbdır. Niyə alıb medal? Axı bu adam döyüşə girməyibdir. Necə olur ki, mənim qardaşım gedir canını qoyur, qanını qoyur. Ona yazılan medalı vermirsən, Taliyyə Şamilov, sən özün bugün medal alırsan. Və Elçin Xəlilov özü öz dili ilə mənim yanımda iki dənə də şəhid ailəsi olubdur. Onlar da təsdiq eləyə bilərlər. Öz dili ilə deyib ki, Taliyyə Şamilov yarıtmazdı. Taliyyə Şamilov keyfiyyətsiz insandır və Xəqani Cəbrəlovun kadrıdır. Yaxşı, indi necə olur ki, sən Taliyyə Şamilovu yenidən hərbi hissəyə komandir təyin edirsən? Necə olur ki, yarıtmaz insan bugün yenidən hərbi hissədə komandirdir? Ləman xanım, mən hal-hazırda istəyirəm ki, toxunum o ərzaq məsələsinə. Aha, deməli, hərbiçilərə... Siz onda toxunarsınız. Mən burada deməli, rəylərə də baxıram, rəylərdə də yazırlar. Bizdə də birinci Qarabağ müharibəsi, veteranlıq, ehtiyatda olan zabitik və kirayədə ölürük. Yaş 65 olacaq birinci Qarabağ müharibəsindən qalan adamdır. Bilmirik, hərbidə çürüdük, həqiqətən icra deyir, evim yoxdur, gedin Müdafiə Nazirlikdən istəyin. Birinci Qarabağ müharibəsinin veteranları da hələ ev və filan məsələləri həll eləyə bilməyiblər. Buyurun. Deməli, Ləman xanım, 128 manat hərbiçilərə ərzaq pulu yazılır ki, bu 2013-cü ildə belə idi. O vaxtdan bu yana ərzaq zəmbilin o
artıq məbləği də dəyişilibdir. Bəli. Bir şəxsin o qidalanmasına bağlı istehlak səbəti və ona görə o məbləğ də artırılmalı idi. Lap 128 manatdan götürək. 128 manat yazılmalıydı. Artıq 2013-cü ildən bu günə qədər 64 manat ödənilir və hər ay hər bir hərbiçidən 64 manat tutulur. Niyə tutursunuz hərbiçinin ərzaq payını? Müharibə şəraitində yaşayan bir ölkədə hərbiçinin ərzaq pulunu niyə kəsirsiniz? Büdcədə kəsiriniz var. Nazirlərin maaşından kəsin, deputatların maaşından kəsin, onlara verilən mükafatlardan kəsin. Nə bilim o yüksək vəzifəli şəxslər var da, rəislər var, digər qurumlarda işləyənlər var, çox müdürlər var. Kəsin də onların maaşından. Onlara yüksək miqdarda maaş verirsiniz. Bəs hərbiçiyə nə maaş verilir ki, onun ərzaqının hələ 64 manatı kəsilsin? İndi o kəsilən nə İNT-yə gedir da yəqin kəsilir. 128 deməli göstərilir. 128 manatın yarısı kəsilir. 64-ü kəsilir. 2013-cü ildən belədir bu. Nə əsaslandırılır? Heç bir əsas da verilmir. Heç bir əsas verilmir. Güya ki, haçansa hesablanacaq. Yaxşı, bax o haram xoşunuz olsun sizin ki, o şəhidlərin haqqını yediniz. Bugün o şəhidlər, içərisində şəhidlər də var ki, o 64 manatı kəsilənlər içərisində. Sizin uğrunuzda getdilər, döyüşlə şəhid oldu və onların da siz pulunu kəsmişdiniz, maaşını kəsirdilər. Zvaniyaların verilməsində, rütbələrin verilməsində problem yaradırdılar hərbiçilərə. Onların təminatından oğururdular. Mənim qardaşım demək olar ki, evə maaş gətirmirdi. Hərdən mən zarafatla deyirdim ki, nəyə işləyirsən ki, çıx gəl otur evimizdə, onsa sən evə maaş gətirmirsən. Hərbi sənin təmiri, orada DOD deyirlər onlar, o müşahidə məntəqələr, onun tikintisi, hərbi hissəyə yol çəkilməsi, hamam tualetin tikilməsi, əsgərin ərzaqının alınması. Çünki bunlar döyüş bölgəsində olduğuna görə çox yemək yeyib ora çatmırdı və yaxud da elə keyfiyyətsiz yemək yedirdi ki, onu yeyib əsgər orada çinində silahı saxlaya bilməzdi. Mənim qardaşım öz əsgərini özü yeməyini təmin edir, geyimini özü təmin edir. Dəfələrlə mən ona patinka alıb göndərirdim Türkiyə istehsalçı ayağını isti saxlasın. Gələndə dedim, hanı sən, mən təzab göndərmişəm. Köynəsincə. Vermişəm əsgərə. Yaxşı, əsgərə ayrılan hara gedirdi? Əsgərə ayrılanlar satılırdı. Bugün mağazinlər var ki, orada əsgərin qidası satılır. Geçsinlər, yoxlasınlar. Hərbi hissələrə yaxın kəndlər var ki, orada əsgərə ayrılan ərzaqlar satılır. Hərbi hissələrin özündə ərzaq 2 qat qiymətə satılır hərbi hissəyə. Bir neçə gün bundan əvvəl kifayət qədər də istimailəşdi o məsələ ki, kənarda 1 manat olan şey hərbi hissənin içərisində əsgərə 2 manata satılır. Çünki onlar bilirlər ki, məcburdur o hərbi hissə, o əsgər onu almağa. Bugün kifayət qədər sayda hərbi hissələr var ki, əsgər var ki, adı orada dəftərdədir, nisiyə dəftərindədir ki, onlar pullarını alıb ora ödəyə bilmirlər. Maaşın yarısı gedir kirayəyə, bir hissəsi gedir oradakı o hərbi hissədən gələn yoxlamalara, Müdafiə Nazirliyinə gələn yoxlamalara pul vermədilər axı. Bir hissəsi orada nə bilim nəyinsə tikintisinə köməyə gedir. Hətta şəhidimiz var ki, evin tək oğlu idi, müharibədən bir həftə əvvəl atasından 4000 manat pul almışdı ki, mən taboru təmir elətdirməliyəm və o da getdi bir neçə gün sonra şəhid oldu. Yəni belə nümunələrə görə bilirsiniz, həssas insanların ürəyi dözmür, ürəyi ağrıyır. Amma təəssüf olsun ki, bizim bugün o harın məmurlarımızın, qudurğan azğınlaşmış məmurlarımızın ürəyi yanmır. Bugün o vəzifələrdə onların yerində şəhid ailə üzvləri, qazilər, vətənpərvər şəxslər otursaydı, bugün bizim ölkəmizin halı belə olmazdı. Necə olur ki, icra hakimi uzun illər yeyinti edir, bunu heç kim görmür. Sonradan sonraya bu həbs olunur və gedib 1-2 ildən sonra bunu buraxırlar. Bugün rüşvət olmayan bizim qurumumuz yoxdur axı. Müdafiə Nazirliyinə niyə həbslər dayandı ki? Həbs eləsinlər də. Getsinlər maraqlansınlar. Mən bilirəmsə orada olan yeyintiləri deməli digər qurumlar verir. Prokurorluq, hərbi prokurorluq. Rüşvət yuvasının ən böyüyündən biri də hərbi prokurorluqdur. O tərtər hadisələrinə görə tələb eləyirlər. Bəli, Xanlar Vəliyev istefasını verməyənə qədər, o oradan çıxarılmayana qədər, Zakir Həsənov çıxarılmayana qədər o məsələ həllini tapmayacaq. Tərtər hadisələr bugün bizim alnımızda qara ləkədir. Biz müharibə ilə alnımızdakı o ləkənin bir hissəsini yuduq, amma o ləkənin tam təmizlənməsi üçün biz tərtər hadisələrində ədalət görməliyik. Bu necə olur ki, uşağı əziyyətlə böyüdürsən, boya başa çatdırırsan, sabah sənin üstünə onun tabutun gətirilir və deyirlər vətən xainidir, sonra o ailənin gözünü çıxdı, yəsallar onun övladlarına vətən xaininin övladı deyirlər və o anaların içərisində bəzisi axıra qədər mübarizə apara bildi. Çoxunu pulu ilə ağzını yumdular, çoxunu qorxudaraq ağzını yumdular. Sağ olsun ki, o 2-3 ailə axıra qədər döyüşdülər, onlar hansı çətinliklər gördülər, mən onları izləyirdim davamı çəkdilər və bu gün artıq onlar səslərini çatdıra bilirlər. Necə olur ki, 5 il, 6 il keçib bu hadisənin üstündən, bu günə qədər hələ heç kim cəzalanmayıbdır buna görə. Cəzalar var, o cüzi cəza verib də kiminsə örtbasdır eləməkdən ötürü. Zakir Həsənov bugün imkan verər, orada kimsə cəzalansın. Çünki Zakir Həsənovun özü də cəzalanmalıdır. Sən necə müdafiə nazirisən ki, sənin ordunun zabitini, orada hətta polkovnik rütbəsində olanlardan belə işgəncə görənlər var.
Zabiti mahiyyəni aparırlar, məhkəməsiz filan öldürürlər, boğurlar, döyə-döyə öldürürlər. Onların çoxusu artıq, mən çox yazığım gəldi, keçən dəfə gördüm, dedi, biz artıq özümüzü kişi belə saymırıq. Yəni o halda onlara işgəncə veriblər. Biz övladımızın yüzünə çıxa bilmirik, biz ailəmizin qarşısına çıxa bilmirik. Bu halda işgəncələr verilir və sən Zakir Həsənov bu günə qədər susub bir dəfə də olsun təhqir hadisə haqqında danışmayıbdı. Xanlar Vəliyev çıxır, ötən dəfə nağıl adlandırır, bu dəfə deyir ki, onsuz da istintaq bağlanmamış ki, davam edir. Necə olur keçən dəfə nağıl adlandırırdı? Murov hadisələrinə görə cinayət işi açdırmışıq Ləman xanım. Murovda müharibə dönəmində güdaza verilmələri olubdu. Məsuliyyətsiz üzbatından şəhidlər orada qaldı. Düşmənin əlinə keçdi onların məşi. Bəli, bu dəfə olubdu. Mən özüm də o məsələnin üstündəyim, çünki mənim qardaşım da orada döyüşmüşdü. Orada xeyli sayda şəhid düşmənin əlinə keçmişdi nəşi. Çünki vaxtında təxliyə eləməmişdilər. Orada həkim təxliyəni atıb qaçmışdı, müharibədən sonra intihar elədi. Çünki bilir ki, cəzalanacaqdır. Bax, o məsuliyyətsizliyin ucbatından qan itirmədən xeyli sayda bizim şəhidimiz olmur orada. Niyə ona görə cəza təyin olunmur? Bir ildən artıq ki, hərbi prokurorda cinayət işi açılıbdır. Orada Nihad adlı bir dənə polkovnik var. Biz şəhid ailələri yığışıb ora gedəndə, orada o əziyyət çəkən qazilər, müharibə iştirakçıları gedəndə yalandan bizim orada başımızı aldadır ki, araşdırma gedir, istintaq gedir. Niyə istintaq yekunlaşmır? Nihad müəllimə sual verirəm. Çünki sizin özünüz bağlıysınız o istintaqı. Emin Vəliyev adlı orada bir müstəntiq var idi. Bu gün onu veriblər baş prokurorluğa vəzifəsini yüksəldiblər. Çünki o məsələni örtbas etməyə çalışanlardan biri də odur. Mən 4-5 ay ərzində Emin müəllimdən bir dənə məktub ala bilmədim ki, cavab istəyirəm bunlardan ki, istintaqın gedişi barəsində məni məlumatlandırmaq sizin borcunuzdur. Mən bu gün bilmək istəyirəm ki, bir ildən artıq vaxt keçibdi, o istintaq nə yerdə qaldı? Bax elə o rüşvət yuvasından biri də hərbi prokurordur. Ona görə Müdafiə Nazirliyindən bərabər, paralel şəkildə hərbi prokurorluqda da aparılmalıdır o dövlət təhlükəsizlik xidmətinin əməkdaşlarının araşdırılması, o həbslər orada da aparılmalıdır. Prokurorluqda da xeyli sayda hərbi prokurorluqda korrupsiya bağışmış məmurlar var, rüşvətxorluq eləyən məmurlar var. Bugün hansısa təxribat baş verir orada, hansısa komandirin məsuliyyətsiz üzbatından hansısa əsgər ölür, o əsgər gətirirlər, pul verirlər, onu örtbas edirlər. O pulu alanlar da Müdafiə Nazirliyində olanlardır, hərbi prokurorluqda olanlardır. Dəfələrlə belə bir hadisələr baş verib ki, şəxsən hərbi hissə komandirin məsuliyyətsiz üzbatından və yaxud da ki, digərlərin məsuliyyətsiz üzbatından kimisə övladı orada xəsarət aldı və yaxud da ki, döyülmə faktoru olubdu, örtbas edirlər. Sizin daha yaxşı yadınızda olar ki, əvvəllər var idi, dəfələrlə onunla bağlı mitinglərdə oldu ki, döyülmə ilə ölən əsgərlərimiz var idi. Bu gün də davam edir əsgərlərin incidilməsi. Dedavşinə məsələləri bu gün də davam edir. Bax, biz ona görə deyirik ki, Türk modeli ordu olsun, Ləman xanım. Türk modeli ordunda nə dedavşin olacaq, nə yeyinti olacaq, nə məmurların harınlaşmağı olacaqdır, nə generalların korrupsiyalaşması olacaqdır. Türk modeli orduda... Türk modeli olması üçün gələk Müdafiə Nazirliyində təmizlik işləri geçsinlər. Müdafiə Nazirliyi sıfırlanmalıdır. Məsələn, ən Murov hadisələrində... Ən orada məsuliyyətsizlik eləyən, ən çox orada güdaza verən şəxs Azər Əliyevdir. General Azər Əliyev bugün Müdafiə Nazirliyində baş idarədədir. Bu şəxsinə necə ordu modeli qurmaq olar? Nizam Osmanov bugün Müdafiə Nazirliyində yüksək vəzifədədir. Bununla necə ordu modeli qurmaq olar? Ənvər Əfəndiyev hərbçilərin ən çox nifrət elədiyi şəxsdir. Necə bunlarla Türk modeli ordu qurmaq olar? Həm də bu şəxslər xarici ölkəyə bağlı olan şəxslərdir. Müdafiə Nazirliyində bugün yüksək vəzifəli və general rütbəsində olan şəxslər var ki, övladları xaricdə yaşayır. Ləman xanım, təsəvvür eləyək ki, onların övladlarını orada xüsusi xidmət orqanları ələ alırlar. Və yaxud da ki, onların övladı ilə bağlı təsir eləyirlər bunlar ki, bizim dediyimizi eləməlisən. Eləyəcəklər. Övladdan keçə bilməyib eləyə biləcəklər. Niyə o məsul şəxsdə işləyənlərin bugün övladları xaricdə yaşamalıdır, orada olmalıdır? Ölkə başçısının övladları necə olur ki, öz ölkəmizdə yaşayır? Xaricdə yaşamır. Amma sizin məsul işdə işləyən generallar, ordunun o ən məsul vəzifələrində işləyənlər, sizin övladlarınız niyə bugün xaricdədir ki? Sizin vasitənizlə axı bizim ordumuza zərbə dəyə bilər. Bu məsələlər nəzərdən qaçır.